Salam, sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük bu gözəl gündə. Dəyişməz ünvanımızdan, doğma kanalımızdan salam verirəm. Günə gözəl başlayaq, sabahımız açıldı. Düzdür, hava biraz soyuq olsa da, amma buna baxmayaraq, əhvalımız həmişə gözəl olsun. Evdən işə gedənlər, geyiminizi biraz qalın edin ki, soyuqlamayın. Çünki bilirsiniz ki, mövsüm dəyişəndə təbiətlə vəhdət olduğumuz üçün orqanizmimizdə də bir çox dəyişikliklər baş verir. O da ki, sağlam olaq, gümrah olaq, həyatın, Allahın bizə verdiyi bu gözəl ömrü sağlam yaşayaq. Hə, günə gözəl başladıq biz. İnanıram ki, siz də bizimlə bərabərsiz. Artıq saat 9 tamamdır, biz efirdəyik və inanıram ki, siz də doğmalarınızla bizi izləyirsiniz. Bir yaxşı çay süfrəsi hazırlayın və bizi izləyin. Çünki bugün çox gözəl qonaqlarımız var və gözəl söhbətimiz olacaq. Musiqi nədir deyəcək. Təbii ki, hər birimiz gözəl musiqi dinləməyi sevirik. Əsrlər boyu bu sual həmişə bizi düşündürür. Musiqi nədir? Ümumiyyətlə, onun cavabını müxtəlifdir. Qədim yunanlar musiqi haqqında deyəndə düşünürlər ki, o Allahın insana verdiyi bir tövhədir. Təbii ki, hər kəs bir aspektdən düşünür musiqi haqqında və Topçubaşov adına xəstəxanada da o vaxtlar musiqi sədaları altında əməliyyatlar edilmişlər. Bəli, belə ki, biz gözəl musiqilərdən danışacaq, meyxanadan danışacaq, şeir söyləyəcək və daha nələr, nələr. Bütün bunlar elə bizim proqramımızda olacaq. Odur ki, mən isə vaxt itirmədən qonaqlarımızı dəvət etmişəm, indi isə təqdim edirəm. Çox dəyərli insanlar bugün bizimlədir. Hal-hazırda yazıçılar, yazıçı publisist Azərbaycan jurnalistlər və yazıçılar birliyinin üzvü yazıçı publisist Pərvanə xanım Mehman qızıdır. Bugün bizimlədir. Xoş gəlmiş Pərvanə xanım. Mikrofon zəhmət olmasa sabahınız xeyir olsun. Çox təşəkkür edirəm Framan xanım. Sabahınız xeyir olsun, uğurlu olsun. Sizə təşəkkür edirəm dəvətinizə görə, Dünya TV-nin kanalı rəhbərliyinə, əməkdaşlarına. Hər birinizin sabahı xeyir olsun, xeyir açılsın. Hər birinizə can sağlığı arzulayıram. Təşəkkür. İndi ötürək mikrofonu bu gözəl xanımımıza. İlk görüşümüzdə Əfsanə xanım, gənc ifaçı. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun və bizi izləyən hər kəsində sabah xeyirli olsun. Bəli, sizlə ilk dəfədir, sizin proqramda da ilk dəfədir ki, olurum. Çox gözəl. Və digər qonağımız, tərəqi medallı prezident mükafatçısı Azərbaycan Yazıçılar Birliyinin Şərqi Zəngəzur bölməsinin sədri, Mədəniyyət Nazirliyinin əməkdaşı, bədiyyəçi, şair, çox sevimli dostumuz Namiq Məna gəlib. Xoş gəlib, səfa gətirib. Çox sağ olun, Xuram xanım. Var olun geniş təqdimata görə. Mən də qonaqlarınızı salamlayıram, sizi salamlayıram. Geniş auditoriyası olan bu sabah proqramı salamlayıram. Təbii ki, televiziyanın rəhbəri əzizimiz Ramiz mən başda olmaqla bütün kollektivi salamlayıram. Baxıram gələndən bu gənclərin zəhmətinə, əziyyətinə, Mahir kameraman, Yaqub, Bahar xanım. Doğrudan da bizim də gənclərimiz. Qurban, qurban istə, qurban. Qurban Dünya Televiziyasının özlüyündən, belə deyək ki, burada fəaliyyət göstərir. Çox sevinirəm ki, çünki mən həmişə vurğulayıram Dünya Televiziyasının qonağı olanda. Bu günləri bir çox televiziyalarda çalışan aparıcılar, digər sahədə çalışan işçilər, əməkdaşlar, televiziya əməkdaşlarının özlü məhz Dünya Televiziyasından başlayıb. Bu siyahıda xeyli insanları sadalamaq olar. Güman edirəm ki, onlar... Bura bir məktəb olub. Bəli, güman edirəm ki, onlar Dünya Televiziyasında keçdikləri bir sənət yolunu heç bir zaman unutmazlar. Onların yaddaşında pərçimlənib qalar. Necə ki, bir neçə gün bundan öncə ilk efir idi Əfsanə xanımın sizin bir proqramda, belə deyək, verilişdə. Nətər Mahir? Nə deyək? Hə, heç. Hə, yəni ilk, belə deyək ki, veriliş idi. İlk verilişdə sanki, belə deyək ki, bir insanın yaddaşında həkk olur, qalır ki, ilk dəfə. İlk həyəcan, ilk veriliş. Mənim də yadıma, yəni mənim 12-13 yaşım olanda bir el şənliyində iştirak edəndə, o vaxtı bədaətən bədiyyə sənətinə birisi ki, məşğul idim. Bəlkə bir butulka suyu həyəcandan içmişdim, elə içirdim, qoydum, yerə deyib, gəldim. Görsün, yaddaşımıza necə qalıb? Bəli, yaddaşımdan. Və qonşudaydı o erişənliyə, gəldim, biz ki, mən coraqda doğulub böyümüşəm, əslən Zəngəzurdan. Gəldim evə, xallı öyrənlər bizə rəhmət edəsiz, gördüm, rəhmətli anam kövrəlib, gözlərdə olub ki, abala deyir, bayaqdan həyəcan keçirdirəm ki, indi bu saat deyəndə çaşacaq bu saat. İndi, yəni, Əfsanə xanım da ilk efiridir, mən keçəndə də dedim ki, yəni, ondan yaxşılığı yəni heç bir zaman unutmayasan.
Dünya televiziyası bir neçə sənət adamlarına qucağını açıb, cığır açıb. Ona görə bu televiziya bizim üçün çox doğmadır. Bunu mən sözün gözəlliyi xatirinə demirəm. Və bu televiziyanın mənafeyini hər bir zaman biz gözləmişik, qoruyuruq, saxlayırıq ki, bizim yanımızda Dünya televiziyadan söhbət düşəndə hər zaman Dünya televiziyasının fəaliyyətini işıqlandırıq geniş şəkildə. Çünki bizim doğma televiziyamızdır. Çox sağ ol, Namik müəllim. Bizim qaytımızda yerləşir. Siz də elə bizə doğmasınız, əziz. Verin, bəlkə bir ifanızla proqramımızı davam edək. Baş, sonra söhbət edək ki, çoxla. Buyurun. Şirin mehriban ünsiyyət Azər torpağındadır, Azər torpağındadır Ruha qida şeyri sənət, ruha qida şeyri sənət Azər torpağındadır, Azər torpağındadır İgidləri ürəklidir, cəsurdur, şir biləklidir Süfrəsi tut çörəklidir, süfrəsi tut çörəklidir Halal ruzi bol bərəkət Azər torpağındadır Halal ruzi bol bərəkət Azər torpağındadır Ruha qida şeyli sənət, ruha qida şeyli sənət Azər torpağındadır, Azər torpağındadır Teşekkür
təşəkkür edirəm, təşəkkür edirəm. Səhər-səhər istədim belə ki, belə gözəl enerji olmaqla. Optimist ruha köklü tamaşaçıları, eyni zamanda sizləri və bildiyimiz kimi Sumqayıtımızın da 75-liyini. Hə, elə onu deyəcəkdim, Sumqayıtın 75-liyini. Cənab başçı, hörmətiniz Zakir Mənfərəcov başda olmaqla bütün Sumqayıt ictimaiyyətini salamlayıram. Silsilə tədbirlər keçirilir. Bildiyiniz kimi, mən Mədəniyyət Nazirliyində bəyək qeyd edəniz kimi əməkdaşıyam. Dünənlərdə bir Mədəniyyət Nazirliyinin Abşeron Xızı bölməsinin, regional bölmənin belə deyə bir tədbiri keçirildi Sumqayıtda Heydər Əliyev mərkəzində. Çox möhtəşəm bir tədbir idi. Eyni zamanda yazıçılarla, şairlərlə bir yerdə olan görüş idi ki, Sumqayıta həsr olunmuş şeirlər orada təqdim olundu. Buradan həmkarım Günlarə Cəmaləddini salamlayıram, İbrahim Ülyasını salamlayıram, bizim ustadımız Əşrəf Məlmi salamlayıram, Əşrəf Veysəlli, Əvəz Lələdağı salamlayıram, Ofeliya xanımı. Yəni, Sumqayıt bunları nəyə görə söyləyirəm? Mən heç bir zaman çalışmışam ki, boğazdan yuxarı danışmayayım, danışdığım ifadələri də düşünüb danışıram. Sumqayıt istedadlar şəhəridir. Dönəməli, mən orada bir Fatıma adında qızımızı kəşf elədim. 15 yaşı vardı, şeir söylədi. O qədər obrazlı şəkildə şeiri söylədi ki, Xurama xanım, inandırım sizi ki, hələ də mən o şeirin təsiri altındayım. 15 yaşında yeni yetmə, o qədər obrazlı şəkildə, mən o saat nömrəmi verdim, onun nömrəsini aldım ki, o Elayın tələbəsidir, bizim Sumqayıt teatrında çalışır, Nadir müəllimin övladı. Yəni, çox məni aludə elədi onun çıxışı. Sonra Məlahət xanımın ifası vardı bizim, həm müəllim işləyir, bizdə mədəniyyətdə, eyni zamanda gözəl onun ifası, belə deyil. Yəni, istedadı bilirsiniz, ulu öndərimizin bir kəlamını xatırlayıram ki, istedadlı insanlara qayğı lazımdır. Zamanında düzdür. Bizə, məsələn, indi mənim keçdiyim sənət yolunda, İncəsənət Universitetində elə müəllimlərim olub ki, yəni onların mənə dəstəyi, təkanı, Fuad Poladov, Yaşar Nuri, Nəvrim, Məlik Dadaşov, Ənvər Vəliyev, elə, belə deyək, təcrübəli insan Nadir Hüseynov, Azad Şükürov, elə insanlardan təhsil almışam ki, o mənə dəstək olub, ruh verib, stimul verib. Yəni, əsas ona görə, bəli, istedadlı insanları dəyərləndirmək lazımdır. İstedadı müəyyən şeylərə qatmaq olmaz. Yəni, istər televiziya sahəsində olsun, istər, məsələn, yazıcı olsun, şair olsun, bunu yenə deyirək ki, o müəyyən məsələləri, o istedad, çünki bir qızıl kimidir. Nə qədər palçığın altında da qalsa, çıxardığında görürsən ki, öz parıltısını göz qamaşdıracaq. Çox danışıram. Yox, əslində qalsa, yaxşı, çoxdan da görüşmürük, Namik müəllim. Təbii ki, mən sizə bilsin necədir. Mən bir dəfə sizlə danışam, dedik ki, mən şəhidlərin ili çıxmayınca, efirlərə girməyəcəm. Təbii ki, bu da sizin yəni, o ürək yanğısı ilə dediyiniz sözü mən heç vaxt zaman unutmuram. Və aylar illər keçsə də biz şəhidlərimizi heç bir zaman unutmuruq və unutdurmuruq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə Allahdan həmişə şəfa diləyirəm. Və bir söz demək istərdim, Namik müəllim, siz çox, onu deyim, sonra digər sözlərimizə keçək. Bilirsiniz necədir, mən bir ata kimi, bir ifaçı kimi, yəni evladınız bir balaca səhətinə problem oldu, amma mən orada sizdə yəni, dimdik durub və mənə də dediniz ki, heç nə olmayacaq, hər şey ötüb keçəcək. Bilirsiniz necə, mən narahat insanım əslində. Amma kiminsə evladının bir balaca səhətində problem olanda çox üzülən və sizin orada o mərd kimi, yəni qorxmasaq, yəni Allah kömək eləyəcək, o söz, yəni doğrudan da hər bir atada o ürək olmur da. Orada da sizi kəşf elədim ki, Namik müəllim hər şeyə Allaha bağlıdır ki, yəni Allah bu dərd verəndə dərmanını da verir. Allah bütün övladları qorusun inşallah. Amin. Yəni, Xurama xan, mən hər zaman vurgulayıram ki, cəmiyyətə yararlı övlad yetirmək valideyn üçün əlində xoşbəxtlikdir. Siz də gözəl ailə başçısısınız, sizin gözəl övladlarınız var. Hər ikisini salamlayıram, istər İlahi xanım, istər Cavid. Cavid çox tərbiyəli bir oğuldur. O da Dünya Televiziyasından fəaliyyətinə başlayıb. Yəni, o qədər tərbiyəli, əxlaqlı, dindirməsən səsi çıxmıyor. Hə, o qədər. Tərbiyəli, yəni ona görə bilirsiniz, mən ailənin tərbiyəli övladını görəndə qürur hissi keçirirəm, fəxr edirəm. Qaldı, mən dünən də Nanə xanımın verilişində idim, elə canlı efirdən də söylədim ki, mənim üçün, belə deyək, insan valideyn olmayana qədər valideyn nələr çəkir, onu hiss eləmir. Nə qədər desə də hiss edir, amma mən inanmıram ki, onu tam hiss eləsin. O valideyn olandan sonra artıq hiss edirsən ki, övlad nədir. Amma hər bir şeyi mənim, belə deyək, həyat təcrübəmdən
düşünüb danışıram ki, hər bir şey Allahdan istəmək Allahdan. Lazımdır. Ancaq Birinci Allahı çox istəmək Bəli. Lazımdır. Dürən Nara xan bir gözəl sualı ünvanladı verilişdə. Aytan xanım idi, aşıq edildi, bir də Aytanın anası idi ki, Aytanın anası da sual verir ki, dedi, övladınızı kimə əmanət edəyərsiniz? Onlar biraz düşündülər cavabı tapana qədər. Mən bədaitən cavab verdim ki, mən düşünmədən Allahıma Allaha, əmanət edirəm. Allaha, Çünki əmanət edirəm. Hər bir övlad görürsən ki, evdən çıxanda valideyni eşidirsən ki, valideyn deyir ki, get bala, uğurlu yol, arxanca su açıq ki, yolların aydın olsun, sən Allaha əmanət olasın, Allaha əmanət edir. Yəni, həqiqətən də yıxılan da, duran da o Məmməd Araz'ın şeyində de Allahın ətəyindən yapışır. Təbii ki, gərək özün də addım atasan, zəhmət çəkəsən, bizim Cənab Prezidentin bir kəlamı xatırlayıram ki, deyir, hansı işdə zəhmət varsa, o işdə bəhrə var. Bəhrə var. Mütləq zəhmət çəkməlisən. Nəysə, müəyyən bəhrə əldə eləmək istəyirsənsə, mütləq zəhmət çəkməlisən ki, o zəhmətin bəhrəsini görəsin. Çox gözəl. Allah qorusun bütün balaları, o cümlədən də bizim balaları. Və deyir ki, hər yeni günə oyanmağımızın bir səbəbi var, deyən gözəl xanımımız Pərvanə Mehman qızı. Yəni, bu aforizmləri yazıb və gözəl bir kitab təqdimatı olub. Düzdür, mən orada iştirak edə bilmədim müəyyən səbəblərdən. Hə? Yaxın günlərdə olacaq. Hə, hələ olmuyub, amma kitab özə hazır. Nə gözəl, mikrofona zəhmət olmasa. Kitabın adı əslində, adı da mənim çox xoşuma gəldi. Ümumiyyətlə, həmişə başlıqlara fikir verirəm. Əslində və 2-3 nöqtə. Buyur, əslində nə? Danışılacaq. Əslində çox sözlər var, çoxdur. Yazacaq sözlər çoxdur. Zamanla, mən ümumiyyətlə əslində belə deyim ki, kitablarımın əksəriyyətini şəhidlərimizə həsr edirəm, bilirsiniz. Bəli, bilirəm. Şəhidlərimizin xatirələrini, onların həyatını, gənc ikən nakam qalan arzularını qələmə alıb yazıram. Amma bədii kitablarım da var, şeirlər, hekayələr. Bu da bizim yeni çıxan şeir və aforizmlərin olan kitabımızdır. İşıq üzü görüb, çox şükür. Nə gözəl şeir var burada, Çək rəssam. Bəs bu necə yarandı bu şeir? Mənim atam rəssamdır. Aa. Bəli, rəssamdır. Rəssamları, ümumiyyətlə, yaradıcı insanları çox sevirəm. Mənim o gözəl vurguladı ki, yaradıcılıq heç bir zaman ölmür. İnsan harada olsa çıxır üzə. Doğru. Mənim biraz rəssamlığım da var. Yəni, Dızma qara edirəm. Sözə bax, çək mənim cümlə çox xoşuma gəldi. Bu şeiri mən oxuyacam. İndi yox amma. Çək mənim sağkən ölmüş rəsmimi. Ölülər danışmaz, çəkilməzlər ki. Çək rəssam əllərində fırçan əsməsin. Günəşin qütb edən batdığı kimi. Nə gözəl mənası var. Görüşürüz. Namik müəllim. Mənə istedat. Məna var da burada. Görüşürüz, bədi ifadə tərzi var. Poetikasıyla insanı alı deyilir. Yəni, orada elə sözün də rəsmini çəkib Pərvanə xanım. Doğrudan, çox gözəl. Şairin ümumiyyətlə bir kəlməsindən axır onu hiss edirsən ki, bunun hara qədərdir intellektual səviyyəsi. Şeir ümumiyyətlə duyğuların təzahürüdür. Şeir, bax, görün nə qədər şairlər gəlib, gedib. Bu günləri danışanda Bəhman Vətənoğlu'dan danışılır, sücadi şeirləri. Şeir, belə deyək də, düzdür, dünya təcrübəsi, praktikası önəmlidir. Şeir o demək deyir ki, savadlı olmalısan, universitet bitirməlisən. Bu Allahın sənə bir Allahın lütfüdür. Allahın vergidir, bəli. Allahın bir lütfüdür və təbii ki, burada həyat təcrübən olmalıdır və rəssamlarda da bu var, şairlərdə də, aktyorlarda da, digər peşan sahiblərində müşahidə qabiliyyətin olmalıdır. Biz yaradıcı insanlar gördüyü situasiyaya, hadisəyə digər insanlardan fərqli yanaşırıq. Doğru. Məsələn, mən görəndə ki, küsədə bir insan, tutaq ki, spirtlis ki, naludəsidir, bir elə həyat tərzi yaşayır ki, ona gəlib baxırlar, yandan ötürlər, keçirlər. Adi bir insan kimi baxırlar ki, bir tutaq ki, dayanacağın küncündə sığılıb yatıb. Gələn keçirir, ona fikir var. Mən keçəndə düşünürəm ki, bu dünyaya gələndə bunun valideynləri sevinir. Mən də elə düşünürəm. Buna valideynləri qurbanla kəsib ki, oğlum dünyaya gəldi. Bunu deməli, həyatın belə deyək, keçmə-keçli yolları gətirib bu hava salıb da. O, heç kimə də ən mənim xoşum gəlməyən məsələ ondan ibarət ki, kiməsə yuxarıdan aşağı baxasın. Heç vaxt. Mən hər zaman vurgulayıram efir məkanlarında da ki, dəniz həcmcə çaylardan böyükdür. Amma dənizin böyüklüyü ondan ibarətdir ki, çayları qəbul edir. Çay böyüklüyü odur. İnsan bilirsən, kiməsə hər qarşında dayanan insanı özündən yuxarıda görməlisən. Yəni, sən ondan özünü yuxarıda tutursan, o təkəbbürlükdür. Doğrudur. Yaq qalı səbir də gəldi. Sağ ol, Bahar xanım zəhmət çəkdi. Ay, sən.
Pərvanə xanım, çox gözəl şeylərdir. Həqiqətən, bu son sözlərdir. Mən diqqətimi çəkdim. Çək ki, sevim illərin yorğunluğunu. Kəsilmiş yarama çatanda fırçada dayan. Onda acı keçmişim. Yaşanmamış xoşbəxtliyim yatır. Rəssam. Dayanma, bir də çək. Nə gözəl, mən bu şeiri mütləq proqramlarımızın birində səsləndirəcəm. Mikanın Müşfiqi də biraz oxuyub, Pərvanə xanım. Mikanın Müşfiqin də orada çalarları var poeziyasının. Çox gözəl. Əsas odur ki, yaracılıqda sizə uğurlar arz edirəm, Pərvanə xanım. Bir şeyim, səhər sözünə aid orada bir şeirimiz vardı. Mən gəlmədən onunla başla. Bax, bugün yeni günəş doğdu ömrümə. Günəş arzularımı mənə gətirdi. Zaman nə gətirəcək, onu bilmirəm. Sabah əlində günəş gətirdim. Ruhumda saadət, bir də xoşbəxtlik. Dağılmış dünyamı mənə gətirdi. Çalınan arzular, bir də xəyallar məni məndən alan mənə gətirdi. Nə gözəl. Sabahlarımız həmişə xeyir açılsın. Ruzili bərəkətli olsun, uğurlu olsun, düşərli olsun. Hər kəsə. Çünki bugün buradayıqsa, bugün varıq. Sabahımız bəlli deyil. Dünənimiz isə dünəndə qaldı. Mən istərim ki, Əfsanə xanımın ifası ilə proqramımızı davam edək. Qəbrim çoxdan qazılıb o saxtakar ürəyimdə Sus, nə desən də könlüm inanmaz Vurdum, bundan artıq canım yanmaz Başqa bir əli sarılmış qolların Başqa bədənə sevdim Bu olmamalıydı axı bədəni Möhürləmişdim gözlərimi Biz səni sevəli Mən səni qəlbimə gizləmişəm Özgəsini sevməmişəm və xəyanət etməmişəm Amma sən ürəyimlə oynamısan Acı olsa da duymalısan Mənim ən böyük yanlışımsan Başqa bir əli sarılmış qolların Başqa bədənə sevdim Bu olmamalıydı axı bədəli Möhürləmişdim gözlərimi Biz səni sevəli Mən səni qəlbimə gizləmişəm Başqasını sevməmişəm və xəyanət etməmişəm Amma sən ürəyimlə oynamısan Acı olsa da duymalısan Mənim ən böyük yanlışımsan Tərk
eden sonunda pişman olur her zaman. O sana yaşattıklarınızı yaşamadan ruhunu alıp giden değil bil bu dünyadan. Teşekkür ederim. Çok, çok sağ olun. Var olasınız. Əhsanə xanım uğurlar. Çok sağ olun. Xanım, teşekkür ederim. Əhsanə xanım, neçə oldu gəldiniz? Məsələn, bugün indi baxırıq da çoxları müğənni olmaq istəyir. Sizdə bu maraq necə yarandı? Bir həyat hekayəsi olur. İstər müğənni, istər rəssam, istər aparıcı. Hər birinin bu sənətə gəlişi ilə bağlı bir maraqlı həyat hekayəsi olur. Mənim üçün də maraqlı. Necə oldu gəldiniz? Dediniz, mən müğənni olmaq istəyirəm. Kim dedi, sizin səsiniz var? Yoxsa elə özünüz baxdınız? Dediniz, mən də müğənni olum. Buyurun. Səsim olmağına səsim var idi. Ətrafda hamı da deyirdi, yəni, niyə oxumursan? Aha. Mənim ailəm qarşı çıxır. Yəni, ailəm heç vaxt razı olmurdu mahnı oxumağıma. Olmurdu, bəli. Aha. Necə oldu bəs o razı oldu? Ailəlisiniz? Xeyr, ailəli deyiləm. Aha. Hə. Yəni, başladım da bir yer, hər kəs bir yerdən başlayır, mən də bir yerdən başladım. Dəstək olan oldu sizə, yoxsa? Dəstək olan hal-hazırda sədə Namiq müəllimdir. Buradan təşəkkürümü bildirirəm. Çox sağ olsun. Bəli, yəni ən böyük dəstəkçim demək olar ki, müəllim də sağ olsun. Zaman gələcək unutmayın da. Əslində insanlar var. Dəstək olan Allahdır. İnanın, yox, Namiq müəllim çox insanlar tanıdım. Proqramda mən illərimi vermişəm bu sənətə. Yəni hardasa bir Namiq müəllim bilirdi 24 il, 25 il olar ki, mən televiziya sahəsində çalışıram. Amma mən neçə insanlar olub ki, dəstək olublar, kömək olublar, tanıdıblar, məşhur olandan sonra həmin adam mənə zəng vurub, deyirəm ki, da duet ortağı deyilsiniz. Deyir ki, yox bilirsən nə olub, artıq o tanınandan sonra mənə dedi ki, mən tək oxumaq istəyirəm. Yəni, belə hallarla rastlaşmışıq da. İndi inanıram ki, Namiq müəllim də həmişə insanlara dəstək olan, gənclərə dəstək olan, mən doğrudan da çox sevmirəm. Elə analar olub ki, məsələn, mənim oğlum operatordur, zəng vurur, deyir, Cavid, çəkiliş var, gəgidə. Yəni, hər kəsə çörək verən insandır. Ona görə də mən çox sevirəm Namiq müəllimi. Ruzini verən Allahdır. Ruzini verən Allahdır, amma vasitəçi olmaq başqa şeydir. Yəni, vasitəçi olmaq çox lazımdır. Çox gənclərə doğrudan qeyd edirsiniz. İndi mən elədiyim şey biraz demək xarakterimə yaddı. Bu gün üzdə olan çox gənclərə dəstəyim doğrudan da olub. Yəni ki, istər efir məkanlarında, istər digər verişənliklərində. Amma Əfsanə xanımın gözəl ürəyi var, gözəl qəlbi var. Səsi də ipək kimidir, maşallah. Həm səhnə fakturası var. Düşünürəm ki, yəni hər şey Allahın əlindədir. Sadəcə olaraq mən fikrimi söyləyirəm ki, bir iki il müddətə Əfsanə xanım Azərbaycanda gözəl bir sənətkar olacaq. İnanıram. Yəni, iki il, çünki öz üzərində məsuliyyətlə çalışır, işləyir. Musiqi təhsiliniz var mı? Xeyr, musiqi təhsilim yoxdur. Aha. Sadə sevirəm musiqini, duyuram, hiss edirəm, oxuyuram. Mən tanımayana qədər Əfsanə xanımın ifasında qulaq astım. Ən azın nəzəriyyəni nədir? Yox, mən tanımayana qədər qulaq astım, gördüm ki, səsdə qaçmaq var, məsələn, müəyyən xaric boğazlar var və musiqini ən başlasa duymayıb ifə edirdi. Musiqini duymurdu. Oxuyurdu, məsələn, azca bir şeir deyən vardı, qiraətçilər var ki, şeirin mahiyyətini duymur, sadəcə olaraq şeiri söylür və yaxud da pafosdan söylüyür. Elə bilir ki, qışqıra-qışqıra. Bir şeiri söylüyür, tutaq ki, dünən mən səni gördüm, salam vermək istəyirəm. Elə pafosdan deyir, inandırmağa çalışır. Amma bir də var ki, sənin ürəyin yanır, yanır o şeiri obraz. Amma bugünkü ifası, məsələn, indi oxuduğu ifa var. Məsələn, hər dən mən o mahniyə qulaq asan da, orada sözün poetikası da öz yerindədir, musiqi də öz yerindədir və eyni zamanda ifa tərzidə Əfsanə xanım onu obrazlı şəkildə çatdırır. Ola bilər ki, söz gücdə olar. Amma sən sözü mahiyyət etibarıcən qarşındakı insana anlatmağı bacarmırsansa, o söz saman çopu qədər ucuzdur. Doğrudur. Amma fikrivi səlis izah eləməyi bacarırsansa, o söz mahiyyət etibarıcən çox dəyərlidir. Yəni, musiqi də elə bir belə deyək, varlıqdır ki, bayaq musiqi haqqında siz danışdınız, çox gözəl yerində vurğuladınız. İndi də dünyanın bir sıra ölkələrində sazın ifası altında belə deyək ki, məsələn, bizdə Azərbaycanda da olub bu. Bayaq qeyd edəcək, Topçubaşov adına institutda o vaxt da əməliyyat keçirir. Musiqi terapiya ilə əməliyyat keçiriblər. Yəni, bu olub. Çünki musiqi ruhun qidasıdır. Dini baxımdan Davud Peyğəmbərin vaxtından gəlmədi. Yəni, söz də Allah Təala bir ol sözünlə dünyanı yaradıb. Bəli. Mən sadəcə olaraq nəyisə də eləyəndə, Xuraman xanım, Allah xatir edirəm birinci. Düzdür. Yəni, amma istedad görəndə həqiqətən mənim özümdən asıldır. Məndə o paxıllıq hissidir, qısqanclıq hissidir, belə şeylər yoxdur. Amma istedadın, təəssüf olsun ki,
bu günləri efir məkanlarını, efir məkanlarında elə ifaçılarla rastlaşırıq ki, onlar efir məkanlarına yararlı ifaçılar deyil. Bunu mən deməyim, siz deməyin, o bir şey deməsin. Məsələn, kimdəsin? Görürsən ki, istər elə şairlərə, yazıçılara da bunu şamil eləmək olar. Mənim də 40 ildən artıq çox incəsənətə ömrümü sərf eləmişəm. Elə düşünürəm ki, vaxtı danışmağa səlahiyyətim çatır müəyyən dərəcədə. Elə ifaçı var ki, elə müğənni var ki, erşənliyi üçün o yararlıdır. Amma efir məkanı üçün bir o qədər yararlı doğrudur. Deyil. Doğrudur. Geyim məsələsində də baxırsan. Geyimdə də əlbəttə ki, faktura insanı elə belə deyim deyir ki, geyimi ilə qarşılayıb ağlı ilə yola salırlar. Və onunla əlavə şeirin də, musiqinin doğrudur. Də, tamaşanın da, hər necə ki, o boyda teatrda məsələn tamaşalar qoyurlar, hər obrazın öz geyimi var. Doğrudur. Hər müğənnin də öz geyimi olmalıdır. Yəni, bu gün sənətə çıxırlar, səhnəyə çıxırlar. Aracılarda dam dar geyimin elə bilər ki, daha gözəl, daha yaxşı görsəncə, əslində hər bədən proporsiyasına uyğun geyimlər mütləqdir ki, istər xanım olsun, istər bəy olsun, yəni tamaşaçıların gözü yorulmasın, yəni gözəllik görsün. Əgər biz efirə çıxırsa, nümunə olmalıyıq. Həmişə deyirəm ki, aparıcı var, sözünü apara bilmir, gəl, verilişi var. Gözəl. Hə, deməli keçək ara sıra SMS-lərimizə baxaq. Görək nə yazıblar. Sabahınız xeyir olsun, əziz Xuraman xanım. Hər gün Dünya TV-də gedən verilişinizi izləyirik. Sizi çox sevirəm, Lalə xanım. Təşəkkür edirəm. Studiyada qonaqların salın, Mamik mənə üçün darıxmışlıq yazıb. Sizin gözəl, nurlu üzünüzü görmək mənə dünyaları bəxş edir, canım mənim. Can sağlığı, xoş günlər arzu edirəm. Sizin üzünüzü görmək, səsinizi eşitmək məni dünyaya baxışlarımı çox dəyişib, çox məlumatlar alıram. 33 yaşım var. Bundan sonra da hər zaman siz mənim doğmamsınız. Çox sağ olun. Hə, neçə vaxt üzüm gülmürsün, verilişinizin sayəsində ən əsas sizin sayənizdə. Üzüm gülü, çox səbirli olmuşam. Öpürəm sizi. Baxın, hər bir insan bilir ki, biz Allahın bizə verdiyi ömrü xərcləyirik. Əgər ömrü illə hesablasaq, günləri, saatları, saniyələri, dəqiqələri yaşayırıq. Və bugün bu dəqiqəni yaşayırıqsa, bu dəqiqənin də qədrini bilməliyik. Hər bir insan ağrısı var. Elə bilməyin ki, biz elə efirdəyik, danışırıq, deyirik, gülürük, bizim problemimiz yoxdur. Bəlkə də bizim problemimiz sizdən də çoxdur. Amma biz bunu unuduruq. Sabah-sabah yuxudan oyanmışıqsa, bütün ağrımızı, acımızı, giləyimizi, güzarımızı dünəndə qoyaq. Və bugün sabaha xoş arzularla, müjdələrlə oyanaq. Çünki oyadan Allah bizi oyadıbsa, yəni unutmadı, bizi yuxudan oyatdısa, biz də şükür edək. Şükür ki, bu həyatdayıq, şükür ki, doğmalarımız var. Bir xanım yazıb ki, səhətimdə böyük bir ağır problem var, amma efirə baxıram, əhvalım düzəlir. Bilirsiniz necədir? Mən yenə də demək istəyirəm, hər bir insanda o problem var. Amma gəlin deyək, gülək, əylənək və özümüzdən o enerjini dəf edək. Yəni, rəqs etmək də bilirsiniz də, Yapon alimləri kəşf edib ki, insanların mənfi, negativ enerjisi dabanın altında. Nə qədər çox rəqs eləsək, bir o qədər negativ enerjini özümüzdə dəf edəcəyik. Odur ki, əzizlərimiz, gəlin həmişə yüksək əhval ruhiyyədə olaq. Bax, bunu Lalə xanıma və Əfsanə xanıma söylədim. Əksinə qalsa, əslinə qalsa hamıya aiddir də. Yəni, səhər-səhər yuxudan oyanaq, deyək, gülək. Hə, söhbətimizə davam, Fərvanə xanım, bax, bu kitabın yaranmasında kim köməklədi? Əslində qalsa, iki kitab gördüm mən sizdə, hə? Bu kitab, bəli, mən keçən dəfə vurğulamaq istəyirəm ki, Zəfərin təntənəsi kitabımızdır. Nə gözəl. Bəli, mən bunu, belə deyim, sevinərək qələmə alıb yazdım, Xuraman xanım. Çünki 92-ci illər idi. Biz müharibəni kitablardan oxuyurduq, filmlərdə görürdük. Filmlərdə görürdük. Çox acı bir azacaqlı gün keçirdirdik. Torpaqlarımız işğalda idi. Bizə biraz qaranlıq qalırdı, çünki uşaq idik. Artıq böyüdükcə anlayırdıq ki, torpaqlarımız işğal altındadır, torpaqlarımız azad olunmalıdır. 30 ilin həsrəti idi. Artıq sayılı günlərimiz qalıb Zəfərin təntənəsi günümüzə. Mən də bunu sevinərək qələmə aldım. Hər günü Hər və günü, verin kitabı, mən bəli, göstərim. Bax, mən hər günü Ali Baş Komandamı, Cənab İlham Əliyevin sözlərini hər gün oturaraq, plan, dinləyərək, Mahir bunu göstərək, necə zəhmətlə bu kitabı baxaraq, hazırlayıb. Onun hər bir sözünü, Ali Baş Komandamızın sözlərini mən qələmə alıb yazdım və sonda gördüm ki, bir kitabdır. Çox sevdim, onu mən qələmə alıb yazmağı özümə borç bildim.
Nə gözəl. Əslində, bax, bu sandıq ədəbiyyat olur ki, hansı ki, çox zaman yazırsan, beynin məhsuludur. Sonra onu harasa gəldi, yazdı, atdı, get. Amma bunların hamısı bir yerə yığmaq, toplamaq və bu özü bir tarixdir, bu özü bir yadigardır ki, biz və bizdən sonra gələn nəsillər biləcək ki, bizim qəhrəmanlarımız kimlər olub, onların həyat və yaradıcılığı, onların, məsələn, bizim tanımadığımız, görmədiyimiz qəhrəmanlıqlar da var ki, neçə insanlar, neçə gənclərimiz, yeniyetmələrimiz, hər bir insan onu oxuyub və məlumatlanacaq. Bugünkü gün əlbəttə hər birimiz şəhidlərimizə borçluyuq, qazilərimizə borçluyuq, hərbiçilərimizə borçluyuq. Allah bütün şəhidlərimizin ruhunu şad etsin. Ailələrinə, doğumlarına səbir arzuluyuruq. Qazilərimizə, hərbiçilərimizə sağlıqlı ömür arzuluyuruq. Ən önəmli odur. Təşəkkür edirəm. SMS-lərimiz çoxdur. Özbəkistandan Oktay bəy və öz ailəsi ilə Ömür gün yoldaşları bizi izləyirlər. Namik mənanı salamladılar. Çox sağ olun. Hər kəsə salamlar söylədilər. Minnətdaram. Türkiyədən tamaşaçımız yazıb, dəyəli Xuraman xanım, hər vaxtınız xeyir olsun. Ustad bədiyəçi Namik bəy və qonaqlarınızı salamlayıram. Uğurlarınız bol olsun. Həzrət Yunus əmrə deyir ki, bölüşərək tox olursunuz. Bölünürsək yox olarsınız. Birliyimiz, səfərimiz mübarək olsun. Qayğılarla Xəqani Abbasəli Öztürk Türkiyədən bizim daimi tamaşaçımız. Çox sağ olun. Salamlayıram. Xəqani gözəl qələm sahibidir. Bizim yazıçılar birliyinin üzvüdür. Mən tanıyıram. Hə, bizə hər zaman SMS-də. Özü o qədər gözəl fikirlər, düşüncələr. Bəli, çox intellektual səviyyəlidir. Özü də gözəl insandır. Ciddi imzası ilə ədəbi mühitimizdə böyük töhfələr bəxş eləmiş bir Çox gözəl sözlər. Həmişə mən baxıram onun SMS-lərinə düzdür. Bəzən də çox uzun olur hamısını oxuya bilməsəm də. Baxıram ki, zəngin təfəkkürə malik insandır. Allah sizi var eləsin. Çox sağ olun. Mersindən bizi salamlayırlar Səadət xanım. Çox sağ olun. Nə gözəl sözlər yazmışsınız mənim haqqımda və qonaqlarım haqqında. Çox sağ olun. Sizi də Allah qorusun. Bəli, insan nə qədər yaxşıq isə bir o qədər üzün nurlu olar. Bayaq bizim dəyərlimiz Namik mənim dedi, mən paxlı insan deyiləm. Ona görə də Allah ona nur verir. Hər bir insan nur almaq istəyirsə, əhvalı gözəl olsun, yaxşılıq etsin, pisliklərdən uzaq olsun. İnanın, nə qədər ki insanların könlünü fəth edəcəksiniz, nə qədər ki insanları yaxşılıq edəcəksiniz, nə qədər ki bir insanın dərdinə şərik olacaqsınız. Laf maddi olmasa da mənəvi bir dəstək olmaq insana Allah tərəfindən bir nur verilir. Ona görə də çalışmaq lazımdır, hər zaman yaxşılıq edir. Filosofların fikridir. İnsan bir şey, çox şeylərdən zövq alır. Yəni, biri təbiətdən, biri rəssamlıqdan, biri peşəsindən, biri yemlə. Amma o xoşbəxtlik hormonları ki, insanda var, o onda lap çox coşub daşır ki, kiməsə yaxşılıq edirsən. Yaxşılıq elə. Kiməsə yaxşılıq edirsən. Amma, Namik müəllim, hər insanda o yoxdur. Elə insanlar var ki, mən tanıyıram da, eşidirəm də, hətta o planlarından da bilirsən ki, demək səhər-səhər evdən işə gəlir, planlayır. Mən bugün gedim kimin qəlbinə dəyim, bugün gedim mən necə eləyim ki, onu işdən azad elətdirim, necə eləyim ki, ona pisliyə eləyim. Yəni, var, xüsusi plan işdə. O xüsusi istedaddır. O da öz misiyasını yerinə. O da öz misiyası, ay sağ ol. Ona görə də hər insan siz dediyiniz kimi mərhəmətli deyil. Hər insan o yaxşılıq etməyi bacarmır. O insanı da Allah yaradır. Düşünürəm ki, onun da zəif damarını tapıb, onu da bir yola gətirmək lazımdır. Yox, paxılı insanı heç cürə düzətmək mümkün deyil. Bu mənim, tək mənim deyil. Allah yaradıbsa. Bunu alimlər də çalışıblar ki, o cür insanların üzündə nə qədər o prosedurlar eləsə də, deyir, o insanın üzü, iç dünyası vurur üzünə. O mümkün deyil ki, onda bir dəyişiklik olsun. Ola bilər ki, yaşadığı həyat tərzi onu o vəziyyətə sala bilər ki, iki rəhsiz yarana bilər. Qısqancıq insanda da var da, yəni o qısqancıq sindromu var ki, hansı ki o insanlar həzm edə bilmir. Bugün yersiz gəlib, yerimizi o qədər narahat edən insanlar tanıyırıq ki, amma buna baxmayaraq hər şeyi tapışırmışıq Allaha. Allah ucaldanı kimsə yıxa bilməz, əsas Allah ucaldsın. Ona görə mən həmişə deyirəm ki, Allah-u Teala hər birimizi mərdimazardan qorusun. Mərdimazarın yatmağı İbadətə bərabərdir. Mərdimazar ki, yatıb sonra yolda çıxın ibadətə. Gör nə qədər, gör nə qədər yaxşı şeydir ki, o yatanda ibadətə bərabərdir. Təşəkkür edirəm, Namik müəllim. Sizi biz tanıdığımız gündən bugünə qədər hər zaman yaxşılıqlar edirsiniz və etdiyiniz yaxşılıqdakı evlərinizin qarşısına çıxdı. Ona görə də həmişə deyir ki, bir deməli yol kəsilir, bu yaxşılıq ki, gəlir, bax, görsən, o yolu açır. Nə qədər ki, yaxşılıq edirsən, o pisliklər keçir. Ona görə də biz lazım həmişə yaxşılıq edək ki, Allah təala da özümüzün qarşımıza çıxartmasa da evlatlarımız həmişə ondan deyirəm ki, evlatlarımızın qarşısına çıxarsın. Mütləq o çıxır. Yaxşılıq da, pislik də, hələ dünya, bəyə o Əfsanə xanımın oxuduğu
mahnıda o sözləri diqqətlə mülahizə edirsiniz. Deyir ki, o sonunda deyir ki, o xəyanətdən söhbət gedir. Deyir ki, ruhu götürüb gedənlərə mütləq bu günü yaşayasın. Bəli. Yəni, xəyanəti özün yaşayasın. Yəni, elədiyin yaxşılıq da pisliyidir. Öz qarşıva çıxmasa da mütləq şəkildə övladımın qarşısına çıxır. Özü də bu il bumerang ilidir də, bilirsiniz. Bəli. Kim neyniyib qarşısına çıxır. Çalışmaq... Ona görə çalışaq, qəlb sındırmayaq. Yaxşılıq edək. Yaxşılıq edək. Bəli. Ən azı bacarmırıqsa pislik eləməyək. Onu da etməyək. Bu sözünüz vardır, buyurun. Dua edəndə də, Allaha əl açıb dua edəndə də utanmayaq. İnsan var ki, o qədər pislikləri edir. Sonra deyir ki, ay Allah. Göstərir. Bu saflıqla əl açıb dua edir. Ya. Ondan üz-üzə qalanda Allahla ürəkdən istəyir hər bir duanı. Nə gözəl. Yaxşılıq gözəl bir şeydir, bəli. Təbii ki. Nə xoşbəxt o insanlar ki, yaxşılıq etməyə bacarır. Çox gözəl. Allah bilirsiniz. Yaxşılıq edən ürəklərimizi var etsin. Bax, siz o cür xanımsınız. Nə zaman SMS yazır, olur da insanı biraz əhvalım yaxşı olmayan kimi. Bir SMS yazır, insanın əhvalını birbaşa təsir edir. Allah da sizi var eləsin. Pərvanə xanım istedadlı xanımdır, onu tez-tez dəvət edin. Həm də efirə yararlıdır. İstər səlis nitqi ilə, istər əxlaqi keyfiyyətlərlə. Mən belə insanları görəndə, yəni doğrudan da sevinirəm ki, əsl efirə yararlıdır. Bəli, ona görə də danışığı nitqi yerində. İndi isə reklamlara keçid alırıq, daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Görən deyir ürəkdir bu, huridir bu, mələkdir bu. Ətirli çiçəkdir bu, eşkimin parlaq ulduzu. Allah özün qoru bu qızı, tanrım özün qoru bu qızı. Allah özün qoru bu qızı, tanrım özün qoru bu qızı. Bu qıza göz deyəcək, bu qıza göz deyəcək. Hələ bir söz deyəcək, bu qıza göz deyəcək. Eşkimin əzəli, bahara döndərir xəzəli. Odur eşkimin əzəli, bahara döndərir xəzəli. Gözəllərin ən gözəli, həyatımın dad ulduzu. Allah özün qoru bu qızı, tanrım özün qoru bu qızı. Allah özün qoru bu qızı, tanrım özün qoru bu qızı. Bu qıza göz deyəcək, bu qıza göz deyəcək. Hələ bir söz deyəcək, bu qıza göz deyəcək. Şaşır, az qalır dilim dolaşır. Görəndə ağlım da çaşır, az qalır dilim dolaşır. Gözüm gözümdən qamaşır, hər yer ürəyimin buzur. Allah özün qoru bu qızı, tanrım özün qoru bu qızı. Allah özün qoru bu qızı, tanrım özün qoru bu qızı. Bu qıza göz deyəcək, bu qıza göz deyəcək. Hələ bir söz deyəcək, bu qıza göz deyəcək. Bilmirəm.
Çox qəşə. O baxır mənə, deyir, bu baxır. Dedim, hansımıza gözləyəcək. Hə, Allah bizi gözdən nəzərdən Allah qorusun. Allah hər birimizi gözdən nəzərdən qorusun. Azərbaycan xanımları əlbəttə ki, gözəldir, qəlbi gözəldir, ailə canlıdır. Hər birini salamlayırıq, Allah can sağlığı versin. Bu mahnının da musiqisi sözləri mən yazanda bilirəm ki, aktual mövzudur da. Bəli. Gözləyəcək. Yəni Allah gözdən, nəzərdən qorusun. Çünki mənfi biotoklar var, mənfi enerjilər var. Hə, hə. Mənfi biotoklardan qorunmaq lazımdır. Allah negativ olsun. Enerjidən qorunmaq. İki cür enerji var da, pozitiv, negativ. Bir də görürsən, o qədər negativ yüklənirsən səhər-səhər, o zəng vurur, bu zəng vurur, xəstəlikdən danışır, saatlarla danışırlar. Odur ki, təbii ki, səhər-səhər dinləmək olar, amma xoş sözlər deyək bir-birimizə. Günün ikinci yarısında zəng vurub deyə bilərsiniz də, dərdimizə. Bir də görürsən, biri reseptin atır, bir də görürsən, biri ya kartın atır, nə bilim, hətta düşünürəm ki, biz səhər proqramının aparıcısıyıq. Yəni, bizim işimiz sizi əyləndirmək, demək, gülmək, yəni o bəzi şeyləri atmağın heç bir yeri yox. Bir də görürsən, əslində qasım, mənə psixoloji təsir edir. Xəstədir, Allah hamıya şəfa versin. Məsələn, sağlanma imkanları məhdud uşaqları şəkillərini çəkirlər, videolarını çəkirlər, dayanmadan atırlar, dayanmadan. Deyirəm, bu efir nömrəsidir. Bizdə burada yardım fondu deyil, biz sadəcə insanları çalışırıq ki, müəyyən dərəcədə danışaq, gülək, arzularını, istəklərini həyata keçirək. Yəni, ad günləri, təbriklərdə, özəl günlərini efir vasitəsilə səsləndirək. Amma Mina xanım bizi salamlayır, təşəkkür edirəm. Mina xanım, Namiq müəllim sizi çox sevdiyini söylədi. Təşəkkürlər. Minnətdarım sizə. Türkiyədən tamaşaçımız yazıb, Antalya'dan yazıb. Sizi, dəyərli Xurama xanım, sizi sevirik. Çox sağ olun. Hər gündə izləyirik saat 9-dan. Nə gözəl. Həmişə də izləyin. Namiq üçün çox darıxmışdıq. Mənalı, dəyərli insan. Çox sağ olun. Təşəkkür edirəm sizə. Gəncədən Şəmsiyyə xanım daimi tamaşaçımız salamlayır. Bizi çox sağ olun. Ustad bədiyyəçi Namiq bəyi və qonaqlarınızı salamlayıram. Onu çox sevdiyimi söyləyin. Özbəkistanla bizim tamaşaçımız yazıb. Çox sağ olun. Hə, digər SMS-i oxuyam, sonra keçək söhbətimizə. SMS-lər siz çox yazın, deyirəm, bir həmişə qonaqlardan asılıdır. Demək ki, mən baxır, bir də görsən 380 SMS olur, yəni oxumamış görürəm. Bir də görsən ki, az olur da, məsələn 180-200. Amma bugün baxıram ki, say hesab çoxdur, amma hamısını da oxuya bilməsəm də bəzilərini oxuyacam. Bu tamaşaçımız haradan yazıb, bunu da oxuyum. Visalə xanım salamlayır sizi, minnətdaram sizə. Təşəkkür edirəm. Birazdan yenə də SMS-ləri oxuyacam əzizlərimi. Siz yazın, mən isə Namiq müəllimə belə bir sualım var. Söz sözün ağırlığı, Namiq müəllimə üçün nə deməkdir? Söz sözün ağırlığı. Söz və sözün ağırlığı. Aha. Mən bayaq qeyd elədim elə, bayaq ki, söhbətimiz əsnasında ki, Allah Tala bir ol sözü ilə dünyanı yaradıb. Söz çox, mənə üçün mahiyyət etibarıcan çox dəyərlidir. Söz var insanı hətta öldürə bilər, söz var insanı yaşada bilər. Azca bir ağır xəstəyə də bir xoş söz deyərsən, görərsən məlhəm ki, ola bilər. Bəli, təbii ki. Ona Doğrudur. Görə Həzrət Əlinin kəlamlarından birini xatırlayıram ki, necə ki, gülüş simada bir sədəqədir, xoş söz də bir sədəqədir. Yəni, çalışmalısan ki, qəlb sındırmayasan, çalışmalısan ki, xoş sözlə optimist ruhlara kökləyəsən, optimistlərə kökləyəsən qarşındakı insanı. Söz mənim üçün həyatım qədər, canım qədər mənim üçün doğma bir, əziz bir, mahiyyət etibarıcan bir varlıqdır. Amma insanı şəxsiyyət kimi formalaşdırmağa, Həzrət Əlinin bir kəlamında xatırlayım ki, hər insan dilinin altında yatırdı, danış biləcəm kimsən də. Doğrudur. Amma şəxsiyyət kimi formalaşmaqda, ziyalı kimi mənim öz yanaşma tərzimdə formalaşmaqda sözlə sənin əməlinin uyğunluğu olmalı, sözlə əməlini tutmalıdır. Doğru. Adam var ki, baxırsan ki, öz keçdiyi həyat yolu o bir o qədər də xoşa gələn deyil. Amma sözü mahiyyət etibarıcan çox yaxşıdır. Sən o sözünə qulaq as, dediyin əməl elə. Keçdiyi həyat yolunda nə işin var? Doğru. Bu da var. Yəni, bu da var. Amma ikisi üst-üstə düşəndə, sözünlə əməlin üst-üstə düşürsə, artıq mənim üçün şəxsiyyətdir adam. Doğrudur. Namiq müəllim, bildiyimiz qədər meyxanaçılar bölgələri təxəllüs seçirdilər özlərinə. Amma mən bildiyim qədər sizin universitetə 20 yaşınız olanda Kazım müəllim sizə məna adını, hə? Məna təxəllüsünüz. Fəlsəfə müəllimi idi. Fəlsəfə müəllimi sizə verir. Əvvəl 89... Amma bu adı daşımaq da çətindir. Çox çətindir, təbii ki. 89-90-cı illərdə lent yazılarının üzərində yazılırdı Namiq Coratlı. Çünki mən bildiyiniz kimi Coratlı da olub böyümüşəm. Buradan da Corat
qəsəbəsini salamlayıram, Sumqayıtımızı salamlayıram ictimaiyyətin. O vaxt elədim, mən sonra özümü dərk elədikcə düşündüm ki, bölgə adı götürmək çox məsuliyyətlidir, həddindən artıq məsuliyyətlidir. Səhər sənin bir balaca Allah uzaq eləsin, səhifin, nöqsanın, belə deyək ki, çox çətin baha başa gələ bilər sənə. Ona görə həm də ki, biraz bölgələrə bölməyin də mən tərəfdarı deyəm. Mən məsələn, bayaq da qeyd edirəm ki, əslən Zəngəzurdanam. Mən Azərbaycanın övladıyam. Mənim üçün istedad, məsələn, bax, Əfsanə xanım əslən Ordubaddandır. Buradan salamlayıram Ordubad ictimaiyyətini. Çox ciddi valideynləri var, qardaşları var, gözəl övladları var. Yəni, Ordubad cəmatı mən çox istəyirəm. Yəni, o bölgənin cəmatını həqiqətən çox istəyirəm. Öz mərdliyinlə, cəsarətinlə, Naxçıvanımızı salamlayıram buradan. Yəni, mən Azərbaycanın övladıyam da. Yəni, hara geçsə, pis atmaq duraq, məsələn, Azərbaycanın istənilən bölgəsinə gedək, orada gülər üzünə ən azından bir stəkan çay qoyacaqlar qabağımıza qarşılığı. Çünki bunu qazanmaq lazımdır. Doğrudur. Efirdə, efir xatirində tamaşasıyla oynamaq olmaz. Yəni, düzdür. Çalışmaq lazımdır ki, sənin səmiyyət və tamaşası inansın. Ona görə mən bu illərdə bir dəfə də tamaşasını aldatmamışam. Çalışmamışam ki, efir xatirində. Düzdür, seriallarda zaten o başqa məsələ. Amma belə çıxışlarımda çalışmışam səmimi olum. Yox, həmişə səmimisiniz və istərdim ki, bu sual cavablandırası. Yadımdadır ki, o vaxtı sizin bir meyxananız var idi, qız hara, şalvar hara. Hə, yəni, bununla daha çox tanındı. Mən səhv etmirəm sən. 90-cı ilin nəticəsidir. 90-cı illərdə yəni, oldu. 90-cı ilin və indi o dövrün, vaxtı o dövrüdür. Bəs indi o fikirlə razılaşırsınız, yoxsa yox? Tam səmimi cavab. O dövrə aid idi, o dövrə aid idi. Çünki sən, həm də o vaxtı mənim də yaşım az idi. Hər dövrün həyat baxışınıza da fərqli baxırsınız. Sən vaxt olub yeməyi əllə yeyiblər, bugün çəngəllə yeyirsən. Vaxt olub at arabayla, qazalaqla gəziblər, bugünləri bahalı avtomobil sürürsən. Yəni, bu, hər dövrün öz tələbi var. Vaxt vardı çıraq ışığına, ev ışıqlarında, indi maşallah müasir görürsən ki, ışıqlar var. Hər dövrün öz tələbi var, sadəcə olaraq o dövrdə də o dövrün tələblərindən biri o idi. Məsələn, o lent yazısı ilə Azərbaycana mən məşhur olmuşdum ki, bu filan kəs deyir bunu. İnstitutda təhsil aldım o vaxt incəsənətin üstündə, indi universitetdir. İndi təbii ki, yox, o fikirdə olmaram. Amma mən üçün, məsələn, xanımın libası nə qədər ciddi olsa, indi mənim xarakterim odur da. Bəli. Mən o qədər, məsələn, ona olan istəyim, hörmətim arta bilər. Nəinki açıq-saçıqda. Yəni, mənim xarakterimi soruşmaq istəyirsinizsə. Bəli. Yəni, mən öz doğmalarımda da, əzizlərimdə çalışıram ki, ciddi geyimi daha ciddi çox istəyir. Bəli, ciddi geyimi daha çox istəyir. Geyim insanın özünü bildirir, bəli, xarakterini bildirir. Amma indi hər kəsənin öz fikri var, adam var ki, məsələn, geyimi görürsün ki, açıq-saçıqdır, amma hər şey yerindədir, əxlaqı yerindədir, hər şey yerindədir. Sadəcə o elə xoşlayır da. Bəli. Məsələn, adam var, idman geyimi xoşlayır, adam var ki, kostümü xoşlayır ki, kostümdə olun, qalstukda olun, daha ciddi görsənim. Adam var ki, idman geyimində özün rahat istəyir. Ümumiyyətlə, geyim, məsələn, xaricdə mən Amerikada da olmuşam da. Məsələn, orada görürsən ki, ən ucuz maşın sürürlər. Spor stildə, ha. Baxırsan, ən ucuz markalı maşın sürürlər. Geyimləri, deyir ki, filan yerdə işləyir. Baxırsan ki, elə geyinib ki, sadə. Yəni, özün orada rahat hiss edir də. Əsas insanı, deyirəm ki, mənəviyyatıdır. Əsas insanın o intellektual səviyyəsidir. Mənim üçün dünyanın zəngin adamı elmli insandır. Elmli insandır mənim üçün. Məsələn, o varla dövlətlə adam var ki, doğrudur. 50 dənə villası var, amma villanın içərisində xoşbəxt deyil. O da düzdür. Məhəbbət yoxdur, sevgi yoxdur. Yəni, adam da var ki, bir daxmada yaşayır, amma orada o qədər sevgi var, sevgi var ki, o qədər ailəcanlıq var ki, adamın ürəyi açılır. Yəni, mənim üçün yenə deyirəm ki, ən ümidəsi insanın zənginliyi onun elmidir. Elmidir doğrudur ki, yəni elmli olsun. Adam var, görürsən, yenə deyirəm ki, maddiyyat etibarıca çox yüksək zəngin həyat yaşayır, amma intellektual səviyyəsi o deyil. Doğrudur. Əslində qəsən, mən sizdən razıyam və düşüncələrinizə böyük gözəl sözlər. Allah da sizdən razı olsun. Çox gözəl. Pərvanə xanım, biraz yaradıcılığımızdan danışaq. Baxıram ki, gecə gündüz çalışırsınız, həm də bir pedaqoq kimi çalışırsınız. Bugün evlatlarımız vətənpərvər böyüyürlər. Bugün bizim gənclərimiz fəaldırlar. Hər sahədə mikrofona zəhmət olmasa. Mən də sizə elə həmişə çalışqan görmüşəm. Çox təşəkkür edirəm. Əlbəttə ki, çalışırıq. Həm təhsil işçisiyik. Buradan elə icazə almışam rəhbərliyimdən ki, efirdəyəm, çıxıb işə qayıtmalıyıq inşallah. Durmadan çalışırıq. Hər bir insan çalışmalıdır, zəhmət çəkməlidir ki, bəhrəsini görsün. Biz də öz işimizdə bacardığımız qədər əlləşirik, vuruşuruq ki,
nəticəsi yaxşı olsun, qəlbləri sevindirək. Mən ümumiyyətlə yazdığım öncəki kitablarımı az öncə vurğuladım, şəhidlərimizə həsr edirəm, onların valideynlərini sevindirmək. Bir ananın ki, ürəkdən sağ olunu, məni qucaqlayıb, bağrına basıb öpməsi, o mənim üçün hər şey olur, Qurama xanım. Ha, əlbəttə. Bəli, çünki elə yunanlılar olur ki, sözlər də. Çünki hərbiçilərimiz, bilirsiniz, onlar gec-gec evə gəlirlər, görürlər valideynlərini, yoldaşlarını, uşaqlarını. Elə bir sözlərini, komandirlərini tapıb, dostlarını tapıb orada biz qeyd edirik ki, inanırsınız ki, o ailəsi heç bilmirdilər ki, nələrdən keçiblər onlar. Amma kitabı açıb oxuyanda həm kövrəlirlər, həm ağrı acı keçirdirlər, həmçinin də mən. O kitabları mən hisslərimlə yazıram. Bəli. Ürəkdən gələrəkdən yazıram, göz yaşı ilə yazıram. Hər bir söz, Namiq müəllim, daha gözəl bilər. Çünki hisslərlə yazılan yazılar daha başqa olur. Bəli. O, heç bir şey əvəz edə bilməz. Doğrudur, məsələ razıyam. Şəhid ailələri bu günləri bizim ziyarətgahımızdır, ocağımızdır. Bəli. Sumqayıtımız, bax, deyirlər ki, Polad Həşimov şəhəridir. Buradan Samaya xanımı salamlayıram. Polad Həşimov, biz bir məktəbdə təhsil almışıq. Məndən 3 yaş balaca idi. 28 saylı tam orta məktəbdə təhsil almışıq. İndi o məktəb Polad Həşimovun adını daşıyır. Yəni, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Doğrudan da onlardan xıramaxam, danışanda mən duyğulanıram, kövrəlirəm və fəxr edirəm, qürurlu keçirirəm. Çox məsuliyyətli bir məsələdir. Pərvanə xanıma da bu yolda uğurlar arzulayıram. Çox ciddi, məsuliyyətli bir iş görür. Çox alqışlayıram. Yəni, bu günləri biz nə qədər çalışsaq, o şəhid ailələrinin borcundan çıxa bilmərik. Ömrümüzün sonuna qədər mənə düşünürəm ki, çıxa bilmərik. Nə qədər yazsaq, nə qədər danışsaq, günlərdən bitməyən bir mövzulardır. Fəxrdən yazırıq, qürurla yazırıq, həm acıyırıq, həm ağlayırıq. Çox çətindir. Mən biz nəyi başa düşdüm? Əvvəllər hansısa bir qəhrəman haqqında film hazırlayanda mən əvvəllər hazırlayırdım və o qəhrəmanı araşdırırdım, doğmalarını, məktəbi. Yəni, o araşdırandan sonra da insan sanki o həyatı yaşayır. Özünü ikiləşdirmirsən axı. Ona görə də mən də sizi başa düşürəm ki, çətindir, amma buna baxmayaraq sevərək bu işi görürsünüz. Minnətdaram. Yazışa nə demək olar, nə qələm sizdən besin, nə siz qələmdən, həmişə yazın, yaradın edirəm. Və Əfsanə xanımın ifası ilə davam edək.
adamın qəlbində bir yoldur. Səndən özgə sevə bilmədim heç kimi. Sən insafsızsan, imansızsan, eşk nədir bilmirsən. Mən sevməkdən özgə sənə neyləmişəm, yuxuma da gəlmirsən. Ay zalım, ölənə qədər bir-birimizi sevəcək. Ay zalım, bir yaşayıb bir yaşlanıb öləcək. Ay zalım, unutmusan, unutmusan deyəsən. Ay zalım, ölənə qədər bir-birimizi sevəcək. Ay zalım, bir yaşayıb bir yaşlanıb öləcək. Ay zalım, unutmusan, unutmusan deyəsən. Təşəkkürlər, çox sağ olun. Minnətdarəm sizə, gözəl ifanıza görə. Sabahınız xeyir olsun, Xuraman xanım. Sizi çox istəyirəm, verilişinizə baxırıq. Qonaqlarınıza salam deyək, xüsusən də Namiq Mənaya. Və Pərvanə xanım, Əfsanə xanımı salamlayıram. Sumqayıtdan Gülşən xanım da sizi rəyimsiz. Çox sağ olun. Gülşən xanım, minnətdarəm gözəl sözlərinizə görə, hər birinizə. Hə, digər tamaşaçımız Pərvanə xanımı salamladı. Onu çox sevirəm, minnətdarım sizə, əziz tamaşaçımız. İradə xanım salamladı qonaqlarımızı. Hə, digər SMS-ləri isə birazdan səsləndirəcəm mən. Namiq müəllim, baxın, bəzən meyxanaçılar, əksəriyyəti, meyxana deyəndə biraz emosional olurlar. Yəni, mən sizdə bunu görməmişəm. Bilmirəm, bu xarakterinizdən irəli gəlir. Sanki elə bir döyüşürlər, sanki kimisə vurmaq istəyirlər. Yəni, bir aqresiya görürəm çoxlarında. Bildiyimiz kimi... Amma mən sizdə heç vaxt görməmişəm. Hə, o təcrübədən... Bu nədən irəli gəlir? Təcrübədən, peşəkarlıqdan da özümü tərif kimi çıxmasın və keçdiyim məktəbdən irəli gəlir. Aha. Elə bir situasiyayla rastlaşa bilərsən ki, o situasiyada soyuqqanlı ola bilərsən. Yanında tutaq ki, kimisə qətlə yetirirlər, sən soyuqqanlı yanaşa bilərsən. Məsələn, bizim tibb işçilərimiz gəlib o saat orada panikaya düşsə, həyəcana düşsə, görərsən ki, gördüyü işlərin də bir o qədər, yəni ki, mahiyyəti olmayacaq. Doğrudur. Amma soyuqqanlı yanaşanda daha dolğun olur. Qaldı, məsələn, o emosionallığa. Emosionallıq aşıq janrında da bildiyimiz kimi hərbə zorbalar var. Bir-birinə, məsələn, hərbə zorba gəlsin. Adicə, sözün özü də məsələn, elə söz var ki, siz onu yumuşaq deyirsiniz, elə söz var ki, feilin əmir formasındadır, elə söz var ki, feilin arzu formasındadır, müraciət edirsiniz. Yəni, qaldı o emosionallıq, belə deyək ki, o hisslərinə qapanır, artıq, ümumiyyətlə, bir şey deyim də, peşə xəstəliyi var da, məsələn, kompüterinin çox işləyən adam görürsən ki, astrakandroz olur bu oyunu. Bəli. Bizim də janrın içərisində yuxusuz gecələr, o söz hasilə çatana qədər, o söz doğulan söz, doğulan sözün ömrü uzun olur. Biri də var ki, məsələn, sifarişlə məsələn tərifləyirsən ki, Burama xanımı belə şey gözəldir, belə deyilir. Biri var ki, içindən gəlir deyirsən və fikir və aydınlıq gətirə bilirsən. Biri də var ki, məsələn, onu nəyəsə xatir deyirsən də, bunlar fərqlidir. O söz ki, ifadə olunanda, o təb var da, təb gələndə insan bir ixtiyar görürsən ki, sənin içərində nəsə sıxır, nəsə səni narahat edir. Və necə ki, o kədərlənirsən, göz yaşın süzüləndən sonra yanağından bir rahatsızlıq tapırsan. Göz yaşı ruhun saflığıdır, mən deyərim ki, göz yaşı ruhu silir. Necə ki, maşında ön şüşəni şüşə təmizləyən silir. Bax, hərdən mən yağış olanda baxıram,
şüşə təmizləyəndən istifadə edirik, o yağışdı. Göz yaşı da ruhu elə təmizləyir. Hər insan kövrək ola bilmir, hər insan duyğusal ola bilmir, hər insan musiqini duymur. Bəli. Adam var gecə gündüz ancaq elə maddiyat fikirləşir, pulu fikirləşir. Nə olub? Bəs. Adam var bir dənə, mən məsələn bir dənə istedad görəndə, indi məsələn Əfsanə xanım oxudu, o ifanı mən apardı uzaqlara, kövrəldim. Mən elə bildim ki, bir 100 min qabaq düşdüm. Məsələn, mən həyatı ümumiyyətlə belə görürəm də. Gözəl bir şeir eşidəndə deyirəm ki, bu günləri yaşadım. Düzdür, indi maddiyyat da lazımdır müəyyən tələbatları ödəmək üçün. Amma ruh adamı təmiz başqadır. Ona görə deyirəm ki, ulu öndərimizin kəlamını dedim, istedadlı insanlara qayğı lazımdır. Təəssüf olsun ki, biz də əksər hallarda itirəndən sonra qədrin bilirik ki, itirəndən sonra deyirik ki, belə bizim janrdan danışaq. Deyirik ki, Məşədi baba, sağlığında deyirlər ki, yox, Məşədi baba, toya çağırmayın, bu spirtli içkinin avidətçisidir. Məsələn deyirəm, və yaxud da Vüqar Biləcəri, cavan gənc idi, amma yetərin qədər istedadı vardı. Aydın Xırdalanlı, məsələn deyirəm, biz öz janrımızdan da. Bu günləri yeri düşmüşkən, Xəyyəm qardaşımız səhətində problem var. Allah şəfa versin. Xəyyəm o Xəyyəmdir ki, bu gün bir sıra müğənnilər onun mahnısını ifa edir. Bir gecə yum gözlərini, xəyalına gəlim, Xəyyəm bax. Amma dəstək də olurlar da, sağ olsunlar. Dəstək olurlar, mən də buradan müraciət edirəm. Dəstək olurlar. Dəstək olsun, mən də bacardığım köməkliyi Allah şəfa edirəm. Versin. Birinci Allah dəstək olsun, Allah şəfa versin. Xəyyəm möhkəm oğlandı, demək olar ki, iki gündən bir telefon bağlantısı olur. Danışırıq, onu da danışdım özündən. Və bir dostumuz var, o mənə zəng elədi, mənim vasitəçiliyimlə kömək eləyir. Yəni necə mənim vasitəçiliyimlə, inşallah xaricdə onun əməliyyatı mənə çıxmışdılar, yaxın dostumdur. Amma sağ olsunlar da, yaxşı dostlar çoxdur ki, bax, bugün onun o çətin anında dəstək oldular. Bu günləri onun mahnısı ilə milyonların ürəyi açılırsa, el şənliklərində qol götürüb oynayırlarsa, dünyanın malı dünyada qalır. Allah şəfa versin. Allah bütün xəstələrə. Hər birimiz balaca bir köməkliyi eləsək, o bir insanı həyata qaytarmaq görün nə qədər gözəldir. Düzdür. Yəni, yenə deyirəm, valla, bu günləri qənaət elə nəyəsə, israfçılıq eləməyinə, bu gün kebab yemə, göyərti ilə çörək yeyə, amma onu ona kömək eləsən. Yaxşılıq itmir də. Yaxşılıq itmir, özündə bir rahatçılıq tapırsan ki, mən kiməsə bir yaxşılıq elədim. Görün nə gözəldir. Yəni, həyat belə şeylərlə gözəldir də, yoxsa dur elə pistə, qısqan, nə bilim, şeylə. Nə bilim, valla, mən yaxşı əməl gözəldim. Həyatı belə görürəm, belə düşünürəm. Çox gözəl. Bax, bu sənət çətin sənətdir. Bunu hər kəs bilir və əruz vəzinində hansı bəhr olduğunu kimdənsə öyrənə bilmirsən. Yəni, bunun üçün gələk sənin istedadın olsun. Allah tərəfindən verilən bir istedad təbii olmalıdır. Təbii ki, bu bədihə canlı yaranış tarixi 4-cü əsrə sirayət edir. 4-cü əsrdə bu günləri görürsünüz, dini mövzuda bəzən görürsən ki, erişənliklərində, hətta spirtli içkilər qəbul olunmuş məclislərdə də dini motivlərdə, dini mövzularda gənclərin ifa tərzini görürük. Bu sənətin, bu janrın yaranış tarixi 4-cü əsrə sirayət edir. 68 beyt olub. Mən yəni bunları çıxartmışam. O vaxtı folklorun üstündə də təqdim elədim. İslam ensiklopediyası kitabında da geniş şəkildə var. Yəni onlar Allah kəlamları ilə əruz vəznində deyilir. Əruzun biz ki, yaranış tarixi dəvə kərvanının ləngər vırmağından yaranıb əruz. Və bir sıra bəhirləri var ki, 19 səfərləmiş, 19-dan çox bəhri var. Amma bizdə ədəbiyyatımızda 12-ci, 14-ü tutaq ki, belənsin istifadə olunur. Yəni bizim janra da ən yaxın doğma, belə deyək ki, Mirzə Ələkbər Sabir. Baxırsan ki, hamısı şeiriyyatı, külliyyatı, belə deyək ki, əruz vəznindədir. Amma bu janrın, yenə deyirəm ki, bədihə janrıdır. Bu Sovet dövründə gəlib meyxanələrə salınıb, o da ki, bilirsiniz nəyə görə. Bədiyə deyənlər cəmaatın problemin qabardır, dərdi sərin deyib. O vaxt ki, Sovet rejiminə də o sərf eləməyib. Deyiblər ki, necə eləyək ki, bunu gözdən salaq? Deyib, salın meyxanələrə. İndi, məsələn, demirik, çay evi, kafe, restoran. O vaxtda meyxanələr olub da. İndi də Türkiyədə var meyxanələr. Meyxanələr. Yəni, bu türk dilli xalqlarda meyhanə sözü vardı. Hamısında məkandır bu. Mən ona görə bunu deyirəm ki, bədaitən şeirdir. Yəni söz ustalarıdır. Özdə ki, bu ciddi və məsuliyyətli söz ustaları var ki, çevik reaksiya verib ani anda bədaitən şeir sözü. Şair bir şeiri yazır. Məsələn, bu gün mən də regional bölmənin sədriyəm də yazılabilir. Kitablar çıxır qalaq-qalaq. Baxırsan ki, bu qalın kitabdır, qalan kitab deyil.
Gedir, məsələn... Qəşək sözdür. Yəni, qalın kitab. Qalın kitabda, qalan kitabdır. Və yaxud da... Sən kitabın nazikdir, yox, qalacaq. Görürsən, yox, əsas kitabın içərisindəki... Mahiyyət əsas. Oxuduz, oxuduz bir kəlmə, mən fikrimi söylədim. Mən deyəndə yenilərimi, böyük çıxmasın dilimizi öyrəşib bu söz. Nəyəsədir, mən bu günləri, məsələn, Əfsanə xanımda istedad görməsəm, nə qədər mənə zəhd olunsa, xaric də olunsa, deyilsə də ki, məsələn, ona dəstək olun, mən olmayacaq ona dəstək. Bir sinabik mənim, o sözünüzə istinadən nəyə demək istəyirəm? Əslində qalsa, bəzən elə deyirlər, istər aparıcı olsun, deyilir. Buna adamı kimdirsə, elə bütün proqramlarda budur. Və yaxud da ki, müğənnidir. Kimsə tapşırıb çıxdı efirə. Amma əslində, düzdür, tapşırıqla ola bilər. Var da, o da var. O da ola bilər. Amma bura qədər, səhniyə qədər. Səhnədə artıq kamera qarşısında insan öz istedadını göstərir. Yəni, bunu qarşısında tapşırıq keçmir. Mənə heç kim məcbur sevə bilməz ki, o qədər sevməyənlər var ki məni. Ona görə deyirəm ki, yəni, əgər burada sən öz istedadını göstərə bilmirsənsə, tapşırıqın mənası yoxdur. Yox, tapşırıqla gələ bilirsən, müəyyən mərhələ. Müəyyən bir vaxtdan sonra yaddan çıxır. Amma istedad, yenə deyirəm ki, Allahın bir lütfidir. Şairlik, şairlik sifarişlə şair ola bilmirsən ki. Bəli. Şairlik Allahın lütfidir. Gör, nə qədər ziyalı. Ziyalı insanlar var, nə qədər oxumuş, 5 universitet bitirib bir dənə şeir yaza bilmir. Doğrudur, mən sizdən razıyam, fikrinizə də hörmətlə yanaşıram. İndi isə reklama bağlanırıq, daha sonra buradayıq, diqqətiniz bizdə olsun. Həzlərimiz proqramımızı yavaş-yavaş yekunlaşdır. Düzdür, nə sizdən ayrılmaq istəyirəm. Nə burada bizim yaradıcılığımızdan, nə bizim qonaqlarımızdan, amma bizdən sonra da digər proqramımız var ki, faydası var, mütləq izləyin. Çünki hər birimiz üçün, sağlamlığımız üçün mütləq lazımdır ki, həmkarım Elnarə xanım və Hakan bəyin təqdimatında çox maraqlı anlar olacaq. Diqqətlə izləyin. Və Pərvanə xanım, bildiyim qədər Namiq müəllimədə mənə hədiyyə etdiniz kitab. Namiq müəllimədə deyirsən, kitab hədiyyə etmək istəyirsiniz. Yeni kitabını. Nə gözəl, nə gözəl, çox sağ olun. Mən üçün ən gözəl hədiyyə, kitab hədiyyəsi. Ən gözəl hədiyyədir. Operatorlarımız da istədi, bax Pərvanə xanım, Bahar, Mahir. Oxuyurlar onlar bütün günü də, vaxtları var, hə? Vaxtımız çoxdur. Ona görə uşaqlara da lazımdır kitablar. Ardı gəlsin Pərvanə xanım. İnşallah, mən buradan söyləyirəm tamaşaçılara da sizə də ki, bir dənə bizim bölmədə təqdimatını edəyərik. İnşallah. Ay, nə gözəl, baxın. Allah hürəyinizi versin. Görsünüz, gənclərə necə dəstəkdir Namiq müəllim. Minnətdaram. Namiq müəllim, bir dənə bu sualımı cavablandırın. Davamçılarınız var. Ver sualımı, verim cavabı. Həmdə qalmış. Davamçılarınız var mı, Namiq müəllim? Davamçılar bu önünüzdə olanların əksəriyyəti ilə... Bir şehirdən də deyinsin ki, bugün şehir demədiniz. Bilirsiniz ki, mən şehri çox sevirəm. Qurban, ver oradan musiqini. Hə, bir gözəl şehrimizlə. Qurban hazırdır. Eşidir Qurban. Həmişə hazırdır o. Qurban, ver bir dənə lirika, ver görək nə şehir gəlir. Qorxuram gözümü, gözündən çəkim. Qorxuram gözümü, gözündən çəkim. Toxunar gözlərin yad baxışlara. Səni özgəsi ilə görsə gözlərim, bənziyər leysana gür yağışlara. İstərəm o gözlər tək mənə baxsın. Sevgin gür çay kimi qəlbimə axsın. Gizlət gözlərini, gizlət hamıdan. Həsrətin qəlbləri yandırsın, yaxsın. O gözlər ruhumun qidası mənim. O gözlər qəlbimin sədası mənim. Öldür məni, öldür baxışlarınla. Əcəlim, başımın bəlası mənim. Sizindən çox xoşladığınız şeyin birində deyim. Nələr eləməzdim, nələr? Bircə sözünlə sənin. Beləmi düşmüşəm gözündən sənin? Deyirdin, ölüm də ayırmaz məni. Güldürmə bu eşqə dostu, düşməni. Mən ki, gecə gündüz qorudum səni. Getdim, hara getdin izinlə sənin? Beləmi düşmüşəm
gözündən sənin. Boğulur vücudum gözüm yaşından. Ayrılmaq fikrini çıxart başından. Sanardım öpürəm Kəbə daşından. Hər dəfə öpəndə üzündən sənin. Beləmi düşmüşəm gözündən sənin. Gecələr ulduzlar yandı ahımdan. Tək səni dilədim, tək Allahımdan. Nə olar rəhm eylə keç günahımdan. Düşüm yalvarım mı dizindən sənin. Beləmi düşmüşəm gözündən sənin. Sənsizlik ruhumu canımdan aldı. Məcnun libasında çöllərə saldı. Sən getdin, əbədi mənimlə qaldı. Dərdin, dərdin vəfalıymış özündən sənin. Dərdin vəfalıymış özündən. Çox gözəl. Mənim ən çox sevdiyim şeirdir, həqiqətən də. Ürəyinizə sağlıq. Ürəyinizə sağlıq, Namiq müəllim. Bunlar doğulmuş şeirlərdir. Yəni, zamanda yazılıb. Və hər dəfə də söyləyəndə bu şeirlər duyğulanırım. Yəni, o yaşanmış belə şeirlər. Sonuc da çox gözəl, dərdin özündən də. Dərdin vəfalıymış özündən. Hə, çox gözəl, çox gözəl bir gün yaşadıq bugün. Allah dərd verməsin. Dərd verirsə, dərmanın versin. Hə, çox sağ olun, bugün bizimləyiniz. Əfsanə xanım, sizə uğurlar arzu edirəm. Namiq müəllim, çox sağ olun, bizimləyiniz. Çox sağ olun, teşəkkür edirik. Gözəl Pərvanə xanım. Ümumiyyətlərəm sizə, Xuram xanım. Təşəkkür uğurlarınız edirəm. Uğurlarınız bol olsun. Hər zaman Dünya TV ekranına sevə-sevə gəlirik. Can, çox sağ olun. Təşəkkür edirəm. Geyimə görə isə Salina mağazamıza təşəkkür edirəm. Əziz xanımlar, çox gözəl geyimlər, ayaqqabılar, çantalar, ziyafət geyimləri, sport stilində geyimlər nə istəsəniz əldə edə bilərsiniz. Salina mağazasına müraciət edin. Mənim adımdan kim müraciət etsə endirimlər olacaq. Təşəkkürlər edirəm və gözəl bir günümüzdə gözəl an yaşadıq. Görüşmək üzrə sizdən ayrılıram. Siz sağ, biz isə salamat olaq. Buyurun.